Herkese salam. Yeni günden salamlayıram hər birinizi, kızlar. Necəsiz? Qoranı süzdüm. Bilmem burada nə qədər qalacaq sonda. Yəqin ki, daşıb daşacaq. Bapılaca şey qalacaq. Amma yenə də sadəcə olaraq sınamaq istədim. Və indi yer axtarıram ki, harada qoyum ki, bu hər zaman günün altında qalsın. Bir 40 gün ərzində saxlayacağım günəşin altında. İndi yer axtarıram ki, hara qoyum bunu. Ki, heç kəsin işi olmasın. Məncə, bura gün geç çəkilən yerdir. Qoyum, hara qoyum. Gəlin bu tərəfə qoyaq. Gəl qoyum bura. Bilirsiniz həm niyə bura qoyuram? Ayaq altı istəmirəm olsun. Şu, qo qalsın belənin içinə. Bağını yuxarısında qo qalsın. Yoxlayaq, qo bu qıcqırsın bu 40 gün ərzində. İndi nə olsa yenə başqa bir qaba süzərəm. Əgər çöküntüsü olsa, yenə başqa qaba tökərəm, yenə də qoyaram. Qalar qaynamaqda. Hə. Belə. Bunu elədik. İndi gedirik evə. Uşaqlar yatıblar. Saat 11-dir, 11-in yarısıdır. Yoxsa 11-dir mi? Gedim evdə bir iki dənə işim var. Onları görəcəm. Vəssalam. Oğlum burada fındıq ağacları vardı. Onları da çıxartdı. İndi bir iki dənə də ağac var ki, onları da çıxartmalıdır. Hə, qızlar, biraz işimin otaqları, pullarını sildim, pilsusladım, qəşəng. Ondan sonra qalıb bir dənə kuxna, kuxnanı bir dənə pilsuslayacağım. Kartuşkanı da təmizlədim, bugünləri planda kartof qızartmasıdır, badıncan qızartması ilə bir də yandadakı pomidor. Elə bir şey eləyəcəm, yay yeməyi. Biz de uşaqlar sevirlər. Ve bunu eləyim. Sonra başıma kraska koyacağım. Ondan sonra da ki gidəcəyik salona. Gəlməyə qızlar götürəcəklər. Yəni papagil götürəcək. Gidəcəyik hamımız birlikdə salona. Yəni papa ilə yox ha. Yəni gəlinimiz, uşaqlar, qardaşım uşaqları. Yəni mən, Nəzrin. Gidəcəyik salona. İndi o vaxta kimi mən tez bunları eləyim. Saatdakı 2-yə qalıb. Tez kartofu qızardım, onları hamısını pişirəndən sonra onu da sizə çəkərəm yeməyin hazır formasını.
Neçə saatdə evə gəlmişik. Nəzə nanə yığdı yenə. Yudum, təmizlədim. İndi gözləyirəm biraz suyu süzülsün. Suyu süzülsün, qoyum qurusun. Abqoraya da bayaqlara getdim, baxdım, pis deyildi vəziyyəti. Hələ ki, tam durulanmayıb da indi. Baxaq görək, bu günləri ayın biri idi də, biri elədim. 40 gün qalacaq. Elə bil, sentyabrın 10-una qədər qalmalıdır. Görək. Mənə elə gəlir ki, orada elə bir şey qalmayacaq. Yəni, o daşmalıdır. Yəni, mən videoda baxdım. Bir xanım video paylaşmışdı. Abqora hazırlayırdı. Deməli, 80 kilo. 80 kilodan kilo yarım abqora çıxmışdı. İndi təsəvvür eləyin, məndə orada bir salxımda heç bilməm nə qədər idi, bilməm yarım kilo olar. İndi ondan heç nə qalmayacaq. 50 qram zat, beləncə 100 qram qalsa böyük şey idi. İndi görək. İlk dəfə də elədim. Görək inşallah ki yaxşı olar. Bunu görmədim bayaq. Biraz suyu süzülsün. Düzüm. Buradakı uşaqların körpəlik pododiyanikidir. Saxlamışam. Ağları da durur, bu da durur. Saxlamışam və belə şeylərdə istifadə edirəm. Yəni, onun yastığı da durur, hər şey durur. Yəni ki, bir çox xanımlar mənə kimi elə saxlayır uşaqların dəsmallarını, maykalarını, onları hamısını işlətmişəm. Hamısını təmizliyi də, bəlkə də bəzilərini kiməsə vermişəm. Yaxşı qalanları da vermişəm, pay vermişəm. Bəzilərindəki, bax, işlətmişəm evdə, evin təmizliyində. Nanələri belə-beləncə sərdim, üst-üstə olmasın. Bax belə, püsü, qabları da salmışam maşına, indi onu da qoşacam. Belə, bugünlük bu qədər, hər birinizi öpürəm, gecəniz xeyirə qalsın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun, özünüzə yaxşı baxın.